Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin ve salatu ve selamu ala eşrefil enbiyayı vel mursalin ve la akibetu lil muttakin ve la udvana illa zalimin. Rabbi şrahli sadri ve yessirli emri ve ehlul ugdeten min lisani yefkahu kavli. Amma ba'd. Mühterem Müslümanlar, ilk önce sizi selamlayıram. Esselamu aleyküm ve rahmetullahi ve berekatuh. Ama sonra bir kardeş sual verir ki, bəs Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Yaşar kardeş, Allah sizleri korusun. Sual 1, qədər neçə cür var? Sual 2, və qədəri insan dəyişə bilər mi? Qəza və qədər ümumiyyətlə müsəlmanların, müminlərin xas olaraq və insanların ümumən etiqad etməsi, iman etməsi gərəkən bölümlərdən biridir. Yəni, etiqadın bölümlərindəndir və ya imanın. Və bir çox növləri vardır, bir çox etibara görə elə qədər növlərə bölünür. Misal üçün, mərtəbə cəhətdən, yəni qəza və qədər 4 növə bölünür. Bu qısaca deyəcəyəm ki, bəlli olsun. Yəni elm, kitabə, yəni yazılması, qədərin yazılması, əl-məşiyyə, yəni Allahın istəyinə bağlı olması və əl-xalq, yəni yaradılış, yəni insanların əməllərinin məxluq olması və s. İndi, amma sual ki, sualda verilir ki, insan qədəri dəyişə bilərmi? Birincisi, bu məsələ biraz bəzən yanlış başa düşülür. Yəni, elə başa düşülür ki, elə bil ki, insan qədəri dəyişə bilirsə və ya bilməsi mümkündürsə, bu o deməkdir ki, qədərdən kənara çıxmalıdır. Bunu bu cür başa düşmək lazım deyil. Yəni, qədərin dəyişilməsi elə qədərin içindədir, qədərin daxilindədir. Çünki qədər iki növdür. Yəni, insanın qədərə müdaxilə edib, edə bilməməsi cəhətdən etibarına görə qədər iki qismə bölünür. Qədər iki qismə bölünür. Bunlardan birincisi qədəul mubrəm. İkincisi isə qədəul muallaq. Yəni qədəul mubrəm bu o deməkdir ki, yəni dəyişilməsi mümkün olmayan qədər. Dəyişilməsi mümkün olmayan qədər, yəni insan onun üçün yazılmış olan qədəri elə hər hansı bir dəyişikliyi edə bilməz. Misal üçün, misal olaraq göstərmək olan, misal ölüm. Yəni, insanın misal üçün ölüm tarixi. Yəni, insan bunu hər nə etsə, dua etsə, kimlərsə dua etsə, insanlar yəni onun üçün dua etsə, yəni bu qədər dəyişilməzdir. Yəni Allah Subhanahu taala əgər bir bəndə üçün filan tarixdə, filan məkanda onun ölməsi, vəfat etməsi qədərində yazılmışdırsa elə artıq onun üçün hər hansı bir dəyişiklik, düzəliş və s. mümkün deyil. Bu nədir? Yəni müdaxilə edilməsi mümkün olmayan qədər. Ki, bunu da mübrəm adlanır. Çünki mübrəm nə demək? Dəyişilməz. Dəyişilməsi mümkün olmayan mənasını ifadə edir. Bir də var ikinci qisim qədərul muallaq. Bu da hər hansı bir səbəbə bağlı müəlləq olan, əlaqəli olan bir qədərdir. Bu da nə demək? Bu da o deməkdir ki, misal üçün adam
hər hansı bir xeyir iş gördü və o gördüyü xeyir iş ona gələ bilən hər hansı bir bəlanı, zərəri dəf etdi. Və ya adam məsələn bir dua etdi, misal üçün dualar etdi və o dualar ona gələ bilən, gəlməsi mümkün olan bəlaların, müsibətlərin və s. qarşısına aldı. Bu, qədərin dəyişməsidirmi? Bu, qədərin dəyişməsidir, lakin qədərin dəyişməsi qədərdən kənara çıxılması demək deyil. Necə məsələn, Peyğəmbər sallallahu aleyhi ve sellem hədis şərifdə buyurur ki, hansı ki, Salman Əl-Farisidən rəvayət edilmişdir. İmam Tirmizi rəvayət edir Sünən kitabında. Hədisdə deyilir ki, Lə yaruddul qada illə dua. Yəni, qəzanı duadan başqa heç nə rədd etməz. Yəni, heç nə dəyişdirməz. Və ya başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem deməli, zikr etdiyim hədis ki, qəzanı duadan başqa heç nə dəyişdirəməz. Ət-Tirmizi rəvayət etmişdir. Sünən kitabında 2139 sayılı rəvayətdə. Və həmçinin başqa bir rəvayətdə Allah Rəsulü sallallahu aleyhi ve sellem nə deyir? Deyir ki, səma ilə yer arası dualarla bəlaların qarşılaşdığı yerdir. Məkandır, yəni məqamdır, hissədir. Yəni, səmadan əgər bəlalar gəlirsə, yerdən də dualar edilir və bəzi bəlalar dəfn edilir, bəziləri dəfn edilmir, hansılar dəfn edilmir, mübrəm olanlar, yəni dəyişilməsi mümkün olmayanlar. Hansılar dəyişdirilir və ya dəyişilir, dəyişiyə uğruyur, müəlləq olanlar. Lakin bunu elə başa düşmək lazım deyil ki, bu qədər dəyişdisə deməli qədər qədərdən kənara çıxdı. Əsla və əsla belə deyil, elə qəza və ya qədər dəyişilməsi də qəzanın özünün içindədir. Onun qədərində var idi ki, o filan gecədə, filan saatda, filan vaxtda qalxacaq və dua edəcək və ya hansısa bir xeyir əməl edəcək elə və etdiyi o xeyir əməl və ya etdiyi o dua ona gələ bilən hər hansı bir bəlanın qarşısına aldı. Ona görə də insanlar hep dua etməlidir Allaha və hep xeyir işlər görməlidir ki, başına bəla gəlməsin, başına müsibət gəlməsin. Çünki gördüyü xeyir əməllər, etdiyi dualar ona gəlməsi ehtimal edilən bəla və müsibətlərin qarşısını ala bilən gücdədir. Ona görə də insanlar hep yəni xeyir işlər görməlidir. Məsələn, imkanı olanlar o imkanlarından, yəni varlı olanlar o imkanlarından ehtiyacı olanlara yardım etməlidir. Bu xeyir bir əməldir və onun etdiyi bu xeyir əməl ona gələ bilən bir bəlanın, hansısa bəlanın və ya müsibətin qarşısını almaq gücdədir. Elə, məsələn, bir varlı, imkanlı, bir kasıba ehtiyacı olana dua deməli, yardım edər və o kasıb ehtiyacı olan da dua edər o varlı üçün, ailəsi üçün və s. Elə, və bu nə edər? Və bu da həmin adama gəlməsi ehtimal edilən, olması ehtimal olunan bir bəlanın və ya bir müsibətin və ya bir pis halın dəyişilməsinə səbəb ola bilər. Ona görə də ikinci qisim olan müəlləq qədər bu səbəblərə bağlıdır. Elə səbəblər qədəri dəyişir. Səbəb də nədir? Xeyir əməl etməsi. Səbəb də nədir?
dua etməsi. Elə etdiyi xeyirli əməl, etdiyi dua səbəbdir ki, ona gəlməsi ehtimal edilən bəlanın dəyişilməsinə və ya müsibətin qarşısının alınmasına səbəb olur. Ona görə də insanlar hep dua etməlidir və xeyir əməllər etməlidir. Və bunun edilməsi ilk növbədə insanın özünün xeyrinə var, xeyrinədir. Çünki bu etdiyi əməllə, bu etdiyi duayla ona gəlməsi ehtimal edilən bəlanın qarşısını alır. Müxtəsər bu qədər. Allah bilir. Əssalamu aleykum və rəhmətullahi və bərəkətuhu.